Yeni bir mənzildə hamınızı salamlayıram dəyərli kanalımızın abunəçiləri. Bugün Yeni Yasamalda Albalı Uşaq Bağçasının yanında yeni tikili 18 mərtəbəli binada qanuni bir otaqdan 2 otağa düzəlmə yeni təmin olmuş Kupçalı bir mənzili sizlərə təqdim edəcəm. Binamızın geniş həyəti, 2 sürətli lifti, 6 dayanacaq var, kupça var, qeydiyyatda heç kim yoxdur. Birbaşa notarial qaydada alqı-satqı etmək mümkündür. Qazı, suyu, işığı daimdir. Mənzil özü ortadır, gün düşəndir. Qanlı bir otaq olub, 2 otağa düzəlib. Burada mənzilimizin zalı, qonaq otağı yerləşir. Pərdəsi, çılçırağı və kombi bateriyası yerləşdirilib, tam hazır vəziyyətdədir. Mətbəxi eyvanı çıxardaraq mətbəxi yataq otağı edirlər. 2 otağa düzəlib, çox geniş bir mətbəx hissi olub. Baxın, mətbəx burada yerləşdirilib. Belə bir eyvan var, geniş. Baxın, şəhərə gözəl mənzərəsi də var. Mərtəbə yüksək olduğuna görə şəhərin bir çox hissəsini görmək mümkündür. Burada belə bir mətbəx hissə düzəlib. Baxın, bu şəkildədir. Yığılmış mətbəx, mebeli və aksesuarları mövcuddur. Burada kombi hissə yerləşdirilib. Yəni, pirdelka ən gözəl pirdelka hissələrdən biridir. Yəni, burada belə bir açıq eyvanda saxlanılıb və mətbəx hissə bu hissəyə gətirilib. Gələcəkdə istəsəniz o eyvanda mənzilin qonaq otağına qata bilərsiniz. Hal-hazırda mənzilə gün düşür. Baxın, bu şəkildədir. Panoramanı sizlərə göstərim. Xocasən istiqaməti kənar dairəvi yol, Albalı Uşaq Bağçası olan hissə həmin küçədir. 77 nömrəli avtobusun son dayanacağı yerləşir və bu hissədə isə şəhərin müxtəlif növ ərazilərini görə bilərsiniz. Yeni Yasamal ərazisidir bura. Mənzildə qeyd edim, qaz, su, işıq təminatı fasiləsiz 2 sürətli lift fəaliyyət göstərir. Kafe görünən hissələrdə istipoldan istifadə olunub. Qranit mərmər və istipolla təsis olunub. Qonaq otağını göstərdim sizlərə. Burada dəhliz hissəsi yerləşir. Dəhliz qapımız orada yerləşir. Baxın, buradan dəhlizə daxil olub. Əsas girişdən mənzilimizin qonaq otağı, sanitar qovşağı və yataq otağı yerləşir burada. Az öncə qeyd etdiyim mətbəx hissə burada olub. Mətbəxi eyvan hissəyə çıxardıblar. Baxın, yəni qanuni bir otaqdan 2 otağa düzəlib. 65 kvadrat ölçülüdür. Baxın, bu şəkildə belə bir yataq otağı yerləşir. 60-ın 1.20-yə qranit mərmər və istipoldan təsis olunub. Burada qardırob üçün ayrılmış zolaq hissə var. Alıb yaşamağa və kirayə vermək üçün yaxşı bir təklifdir. Burada isə mənzilin sanitar qovşağı yerləşir. Baxın, döşəmədə istipoldan istifadə olunub. Baxın, bu şəkildə belə bir sanitar qovşağı. Mənzilimiz haqqında ümumi bir məlumat verim sizə. Yeni Yasamalda yerləşir. Albalı Uşaq Bağçasının yanında 77 nömrəli avtobusun son dayanacağına və 211 nömrəli avtobusun dayanacağına yaxındır. Yeni tikili 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Qanuni bir otaq 65 kvadrat ölçülü 2 otağa düzəlmə kupçalı mənzildir. Qiymət 155 min manat təyin olunub. Real alıcı ilə, yəni ev sahibini görüşdükdən sonra bazarlıq etmək təbii ki mümkün olacaq. Yalnız real alıcılarla bazarlıq etmək mümkün olacaqdır. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə görüşənədək Allah alıcı və satana xeyir versin.